Ağpark Astarada dünyanın ən böyük təndirlərindən biri inşa olunur. 2 aya yaxındır tikintisi davam edən təndirin bir aydan sonra istifadəyə verilməsi nəzərdə tutulub. Təndirin hündürlüyü 6,5 metr, diametri 12 metrdir. Təndirin içəri hissəsi əl işləriylə qurulub. Əsasən 3 bölmədən ibarət olacaq təndirdə Cənub mətbəxinin ən məşhur yeməkləri, eləcə də çörək hazırlanacaq. Pişiriləcək təamlar isə Ağpark Astaraya istirahətə gələn qonaqlar üçün nəzərdə tutulub.